gün iyunun 26-sı Azərbaycanda Silahlı Qüvvələr günüdür. Silahlı qüvvələrin yaranmasından 101 il ötür. 1918-ci il iyunun 26-sında Azərbaycan Xalq Cümhuriyyəti Nazirlər Şurasının qərarı ilə ilk nizami hərbi hissə əlahiddə korpus yaradılıb. 1992-1998-ci illər arasında Azərbaycan Milli Ordusunun yaranması günü kimi oktyabrın 9-u qeyd edilib, amma 1998-ci ildə Prezident Heydər Əliyevin fərmanı ilə Milli Ordunun yaradılması günü dəyişdirilib. Yeni dəyişikliyə əsasən həmin gün kimi 1918-ci il iyunun 26-sı götürülüb. Həmin tarixdə 1918-ci il mayın 28-də yaradılan və Rusiyanın silahlı müdaxiləsi ilə 1920-ci il aprelin 27-sində süqut edən AXC silahlı qüvvələrinin əsası qoyulub. 9 oktyabr tarixi isə Azərbaycanın ikinci dəfə müstəqillik əldə etdiyi 1991-ci ilə təsadüf edir. Onda müstəqillik elan edilməzdən cəmi 9 gün öncə müdafiə məqsədi ilə Azərbaycan Silahlı Qüvvələrinin ilk batalyonlarının əsası qoyulmuşdu. 2018-ci ildə Azərbaycan Silahlı Qüvvələrinin yaranılmasının 100 illiyi təntənəli qeyd edilib. Rusiyada saxlanılmış azərbaycanlı jurnalist Fuad Abbasov deportasiya edilib. Bu barədə onun vəkili Teyyub Şərifov məlumat verib. Belə ki, 25 iyun 2019-cu il tarixində Fuad Abbasov Azərbaycan Respublikasının Rusiya Federasiyasındakı səfirliyinin nəzarəti altında Vnukovo hava limanından Azərbaycan hava yollarının Moskva-Bakı reysi ilə Azərbaycana yola salınıb. Qeyd edək ki, Moskvadan deportasiya olunan Fuad Abbasov artıq Bakıya çatıb. Onu gətirən təyyarə 22:10-da Bakıya enib. Fuad bəy, mətbuat konfransına vaxt olacaq. Sabah, o bürsün, biraz dincələk, biraz rahatlaşaq. Sabah dincəsin, bürsün inşallah. Aşasın Azərbaycan! Rəhmət olmasa yol verin. Gördüm yazdıqlarını, çox sağ olun. Qardaşım, mən şey yox da yazdım. Mən Rusiya səfirliyinin xəbəriniz vardı, Rusiya səfirliyinin qarşısında sizin üçün aksiyalar oldu. Demişdilər, mən 40 gündür heç bir informasiya deyə bilmirəm. Yaşasın Fuad Abbasov! Daha sonra bütün məlumatları. Əşk olsun! Sizə qarşı təzyiqlər vardı mı? Heç bir təzyiq yox. Çobud. Hər şey yaxşı. Hər kəsə təşəkkür edirəm. Mən bu qədər insanın gəlməsini istəmirdim. Ondan dolayı heç kimə heç bir xəbər verilməmişdi. Özüm üçün də gözlənilməz oldu çıxmağım. Tam 40 gün boyunca qapalı məkanda qalmışam. Onun üçün mən istəyərdim biraz dincəlim. Yəni bugün səhər, dünən axşam soruşturma olmuşdu, sorğu keçirilmişdi. Bugün səhər gözlənilmədən bir xəbər çıxdı ki, artıq tərk edirəm Rusiyanı. Yəni, biraz dincəliyib, rahatlaşıb, özümə gəldikdən sonra ayrıca bir mətbuat konferansı verəcəm və bu mətbuat konferansında bütün suallarımıza rahat bir şəkildə cavab verəcəm. Məhkəməyə mütləq, məhkəmə yolundan bunlar hamısı. Əlbəttə ki, xahiş edirəm, imkan verin. Fuad Abbasova görə bu ümkün qarşı millət azdır. Bütün suallarında rahat bir şəkildə cavab verəcəm. Səhətində heç bir problem yoxdur, hər şey yaxşıdır. Xəbər bildiyimiz 20 dəqiqədir, uçaqsa gəlmişsiniz. Biraz sakit də. Olduğu kimi davam edəcək, daha da güclü olacaq. İnşallah. Tək ki, vətənimizə, millətimizə xeyrimiz olsun. Yaşasın Fuad Abbasov! Ötən gün Azərbaycanın sabiq vergilər naziri Fazil Məmmədovun səhhəti pisləşib və o, Bakıdan Gəncə Beynəlxalq Xəstəxanasına gətirilib. Məlumata görə keçmiş nazir Gəncə Beynəlxalq Xəstəxanasına yerləşdirilib. Alınan məlumata görə Fazil Məmmədov hazırda həkim nəzarətindədir. Onun əməliyyat olunma ehtimalı var. Qeyd edək ki, Fazil Məmmədov 2000-ci ildə Azərbaycan Respublikasının birinci vergilər naziri təyin olunub. O, 17 il bu vəzifədə çalışıb. Son vaxtlar keçmiş nazirin səhhətində problemlər yaranıb. Onun qaraciyərində problemlər var. Həmçinin Fazil Məmmədov qan təzyiqinin yüksəlməsindən də əziyyət çəkir. Xəzər dənizi qapalı hövz olduğundan periodik olaraq səviyyə dəyişmələri baş verir. Bu sözləri Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Ekoloji Siyasət Şöbəsinin müdiri Rasim Səttərzadə jurnalistlərə açıqlamasında bildirib. Onun sözlərinə görə dəniz səviyyəsinin dəyişməsində başlıca amil onun hövzəsinin iqlimi hesabı olunur.
Xəzərin su balansının əsasını təşkil edən çayların hövzələrində baş verən iqlim tərəddüdləri, yəni azalıb çoxalma, dəniz səhhətindən buxarlanma və s. faktorlar dənizdə səviyyənin artıb azalmasına təsir göstərir. Ən sonuncu dəfə ötən əsrin ikinci yarısında Xəzər dənizinin səviyyəsində müşahidə olunmuş səviyyə tərəddüdləri müvəqqəti xarakter daşıyıb. 1977-ci ildə dənizin səviyyəsi 20-ci əsrdə müşahidə olunmuş ən aşağı həddə qədər azalıb. Sonradan qısa dövr ərzində 2,5 metr artıb və sonrakı illərdə yenidən azalma müşahidə olunmağa başlayıb. Keçirilmiş monitorinqlərin nəticələrinə və aparılmış təhlillərə görə hazırda səviyyə 1 metrdən çox aşağı düşüb. Bu sahəni tədqiq edən alimlərin fikrincə Xəzər dənizinin artıb azalmasını uzun müddətli proqnoz etmək mümkün deyil. Çünki adətən bu proqnozlar bir müddət keçdikdən sonra özünü doğrultmur. Bugünlərdə IMO-nun alimləri ilə bu mövzuda növbəti görüş keçiriləcək. Dəniz səviyyəsi üzərində Milli Hidrometeorologiya Departamentinin hidrometeoroloji müşahidə məntəqələrində müşahidələr aparılır və dənizdə fəaliyyət göstərən qurumlara xüsusilə neft-qaz əməliyyatları şirkətlərinə, dəniz nəqliyyatçılarına, limanlara dəniz səviyyəsi barədə erkən xəbərdarlıq edilir ki, fəaliyyətlərini duruma uyğun planlaşdıra bilsinlər. 1 mart işi üzrə təqsirli bilinən Ermənistanın sabiq prezidenti Robert Koçaryan iyunun 25-də həbs edilib. Bu qərarı Ermənistan Apellyasiya Məhkəməsinin hakimi Armen Danielyan açıqlayıb. Bununla o, prokurorluğun və zərər çəkmiş tərəfin Yerevan Məhkəməsinin Qarabağ liderinin şəxsi təminatı ilə azad edilməsi haqda qərarından verdikləri şikayəti təmin edib. Prokurorluq 1-ci instansiya məhkəməsinin qərarını ləğv etməyi və Koçaryanı yenidən həbs etməyi xahiş edib. Xatırladaq ki, mayın 18-də Koçaryan həbsdən azad edilmişdi. 1998-2008-ci illərdə Ermənistan prezidenti olan Koçaryan 1 mart 2008-ci il tarixində hakimiyyəti qəsb etməkdə və konstitusiya quruluşunu devirməkdə təmin olunur. Həmin vaxt onun əmri ilə ordu və polis etirazçıları dağıdıb. Bu zaman o nümayişçi öldürülmüşdü. Kiyev məhkəməsi Odessa vilayətinin sabiq qubernatoru Mixail Saakaşvilinin Yeni Qüvvələr Hərəkatı partiyasına Ukrayna Mərkəzi Seçki Komissiyasının verdiyi Rada seçkilərində iştirak icazəsini ləğv edib. Ukrayna Baş Prokurorunun müavini Larsa Sagan bu barədə özünün Twitter hesabında məlumat verib, bildirilib ki, 6-cı Kiyev Apellyasiya Məhkəməsi Ukrayna Mərkəzi Seçki Komissiyasından partiyanın və namizədlərin qeydiyyatı ilə bağlı sənədlərin yenidən yoxlanmasını istəyib. MSK namizədlərin siyahısında səhvlərin olduğunu müəyyənləşdirib və Saakaşvilinin partiyasından olan namizədlərin qeydiyyatını qəbul etməyib. Qərardan sonra Mixail Saakaşvili və digər partiya üzvləri MSK-ya gedərək seçkilərdə iştirak haqqında yeni bəyanat yayıblar.